Baş prokuror yanında korrupsiya qarşı mübarizə baş idarəsi Cəllabat rayon icra hakimiyyətində əməliyyat keçirib. Baku TV-nin bölgə müxbirinin verdiyi məlumata görə, əməliyyat nəticəsində Cəllabat şəhər bələdiyyəsinin sədri Mehdi Kərimov və rayonun baş memarı Sahil Qəmbərli korrupsiya qarşı mübarizə baş idarəsi əməkdaşları tərəfindən saxlanılıb. Baş prokurorluğun mətbuat xidmətindən bildirilib ki, faktla bağlı əlavə məlumat veriləcək.